Azgüntex MMC-yə məxsus günəş panelləri istehsal edən zavodun fəhlələri əmək haqlarının ödənilməməsindən şikayətçidir. Bu barədə informasiyanı zavodun bir qrup əməkdaşı WhatsApp vasitəsilə Kanal 13-ə göndərib. Adın nədir? Mən Fədalov Məhərəm, bu şirkətdə 2013-dən işləyirəm. Hal-hazırda bir dəqiqə mənə maaşı vermədilər, şikayət elədi. Bu şikayət əsasında bizi işdən çıxartdılar. Yəni biz 7 aydan çoxdur ki, mən burada maaşımı vermirlər. 2000 manat mənə şirkətin borcu var. Hansı aydan vermirlər? Hansı aydan? Ən axırıncı dəfə noyabr ayında verdilər iyunun maaşını. İyulun maaşındakı dekabrın 31-i verdilər 200 manat. Onunla da başımıza Allahdılar ki, gedin, olanda gəlib alarsınız. İyul ayından bu yana verin. İyul ayının maaşından yarı faizini verdilər, yarısı qaldı.